Respublikanın iri pambıqçılıq rayonlarından olan Ağcabədidə pambıq səpini yekunlaşmaq üzrədir. Səpin prosesi tez başlanılan bir çox sahələrdə isə pambıq artıq cücərdiyindən kompleks becərmə işlərinə başlanılıb. Ötən il bol məhsul əldə etdiklərini bildirən Ağcabədili fermerlər bu ildə məhsuldarlığın yaxşı olacağını proqnozlaşdırır. Mən 51 ildir pambıqçılıqla məşğulam. Pambıqçılıqla məşğul olduğum illərdə həmişə rayonda, respublikada yüksək məhsul əldə etmişəm. Hal-hazırda ötən il hər hektardan 60.8 setnir istehsal eləmişəm. Bir ildə Allahın köməkliyindən 61 setnir. Ona görə ki, bugün aprelin 20-sində mən birinci kompleks becərməni aparıram. Bu da gələcək yüksək setniri göstərir. Rayon üzrə yüksək məhsul əldə etmək üçün əkin sahələrində agrotexniki becərilmə qaydalarına ciddi şəkildə əməl edildiyini bildirən Ağcabədi rayon icra hakimiyyətinin sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırma şöbəsinin müdür müavini Muxtar Bağırov cari il üçün hədəflərin daha yüksək olduğunu qeyd etdi. Əksər sahələrimiz arat olunmuş, aratdan sonra şum altına amofos kübrəsi verilmiş, səpinlə birlikdə amofos kübrəsi və əlavə nitramos amofoska da verilmişdir. Bu onu göstərir ki, ötən il əldə elədiyimiz nailiyyətlərdən daha yüksək nailiyyət əldə eləmək üçün indən imkan yaranmışdır. Belə ki, keçən il 38 min tona yaxın pambıq təhvil verilmiş, bu il isə hədəfimiz 40 min tondan yuxarı məhsul təhvil verməkdir. Bunun üçün artıq birinci kompleks becərmə başlanmış, gördüyünüz kimi yüksək səviyyədə bitiş alınmış. Bu isə gələcək məhsulun olmasından xəbər verir. Qeyd edək ki, bu il Ağcabədidə fermerlərlə 11 min hektara yaxın sahədə pambıq əkini üçün müqavilələr bağlanıb. Artıq 9135 tam %86 hektar sahədə səpin aparılıb. Ötən il rayon üzrə orta məhsuldarlıq isə hər hektar üçün 35 tam %54 sentiner olub. Ümumilikdə strateji məhsul sayılan pambıqçılığa artan maraq və görülən tədbirlər nəticəsində 2020-ci ildə ölkə üzrə 336 min ton pambıq istehsal olunub. Bu isə 2019-cu illə müqayisədə 41 min ton çoxdur.